Şu an sıldırım bayaları. Doğrudan da adam burada özünü bulutların üstündeki kimi hissedilir. Dikkat edin. Ne kadar uca bir kayalardan doğrudan da düz değiller ki en güzel ressam ile tabiat özüdür. Ya Allah. Çıtır düzünde şeylerle çiçek asıp aslında ümit değilim ki belki de çiçek yetişir diye ama yok. Bakalım gele çiçek indiğinde çiçekleyir burada. Ve bir de buradan xar bülbülü tapmak niyetim var idi. Ama səhv eləmirəmsə solub. Biz bunu meşe çiçeği deyirik. Olduqca ətirli ve çok da özünə məxsus bir spesifik iyi var. Deməli biz çiçeği yığırdıq. Bir ot var. İndi otu tapsam onu göstereceğim. Ona düzüldü. Qatar deyirik biz ona. Təsəvvür edin ki, çiyələyini çox uzaq bir məsafədən hiss olunurdu. Çayın gözəl şırıltısı eşidilir, bilmiyorum ki, kameraya düşür yoxsa yox. Ne gözəl mənzərələr. Ağaçlıq. Sonra sıldırım qayalıq, qayalığın ortasında meşəlik, yaşıllıq. Yavaş damcılamağa başladı. Böyle böyle işler bir de xarı bülbül axtarmaq tapmaq daha doğrusu marağıyla bu dağaçların arasına baxıram dedim belki solsun ama çok təəssüf xarı bülbül tapa bilmədim bir şey deyim, bu daşların üstündeki bu xanlar, bu mamarlar, bundan adeten xana düzeldirir, təbii xana. Çok maraqlı bir şey istedirsen ve daşla sürtürsen xana əmələ gəlir ve onu da barmaqlara koyanda, dırnaqlara koyanda adi xanalardan fərqli olarak çok uzun müddətli bir qalıcılıq xüsusiyyəti var. Budur. Bak, taşların üstündeki bak bu mamırlar. O mamırlar, yani var bir belə mamırlar. Bak, bu cür. Yani bu lap köhnə mamırlardır. Ama bu mamırlar dikkat edirsiniz. Bu sanki taşın üzerinden belə qaynayıb çıkmış kimi bir mamırlardır. Ona göre de o mamır daha çok xana kimi istifadə olunur. Burada balarların ən çox xoşladığı bir bitki. Bu. Bilmem, səhv eləmirəmsən buna. Köpək gülü deyirlər. Nəsə belə bir şey. Elm adını bilmirəm ama
arılar, bal arıların ən çox xoşladığı çiçək olduğunu bilirəm. Ən çox xoşladığı çiçək. Bir də Azərbaycan təbiətində nadir olan ardıc ağaçlarından biri. Yəni, bu məlumat üçün deyim ki, ardıc ağaçları dünyada səfərimizə 11 ya 12 növ var. Onlardan onu Azərbaycan təbiətində bitir. Ola bilər, səhv eləyə bilərəm, amma mənim aldığım məlumata görə onlardan onu Azərbaycan təbiətində bitir. Bax, o ardıc ağaçlarından da biri bu ağaçdır. Çox iynə yarpaqlı ağaçdır. Belə meyvələr də var, amma mənim bildiyim qədərilə yüksək dərəcəli yanma qabiliyyəti var və mütəxəssislər bildirirlər ki, ardıc ağaçlarının yarpaqları olduqca yağlı olur və o yağ da onun tez yanmağı ilə, daha doğrusu sürətli yanmağı ilə nəticələnir. Təbii ki, durduq yerdə də yanmır. Söz yox ki, insan amili olmasa ardıc ağaçları istəyə də dözümlü ağaçlardır. Heç vaxt yanmır. Elə daşlarda xüsusi belə oyuqlar var. Bilmirəm, bu nəyin işarəsidir? Əllənmə olub yoxsa hansısa bir təbii proses nəticəsində mi olubdur? Deyə bilmərəm, amma burada gözümü şey sataşdı, elə bildim cücüdür. Yəni sonra bu daşın fikir verirsiniz uyuğu. Burada sanki bir dənə işarə var kimi belə bir şey olub. Amma inanmıram bu əlinan olsun, çünki təbii ola bilər. Belə Şuşanın Sıldırım qayalarına, Şuşanın gözəl təbiətindən bildiyimiz və gördüyümüz bəzi şeyləri kanalımız üçün işlədim. Bu qazayağı deyirlər bizdə buna. Qazayağı. Düz indi tikanı yumuşaqdır deyən adamın əlinə batmır, amma quruyanda çox sərt olur. Əzgil ağacı. Kiçik əzgil ağacı, bu da yemşan ağacı. İlk dəfədir ki, əzgil ilə yemşanı qoyun-qoyuna görürəm. Nə gözəl. Çox gözəl mənzərədir. Bizim kətdə də ardıc ağacı da vardı, ulas ağacı da vardı. Ona ermi dildə vələs deyirlər. Məsələn, bunlar palıd ağaclardır belə. Sonra əzgildi, yemşandı. Belə şeylər çox olurdu. Amma bu cürə ikisinin bir yerdə bitdiyini ilk dəfə də görürəm. Belə dostlar, təşəkkür edirəm hər birinizə. Çox sağ olun, izlədiyiniz üçün minnətdarlığımı bildirirəm. Haqqınızı halal edin. Bir daha abunə olun. Taşın üzərində quşun olmağı eyb yox. Belə burada adam nə təbiətindən, nə havasından doymur. Təbiətin gözəlliyi adamı vali elədikcə, havası da insanda iştah açıcı bir hisslər yaradır. Düzdür, az öncə oturub bir loxma çörək yedik. Sanki heç yeməmişik. Çünki Şuşanın suyu insanı doğrudan da çox yedizdirir. Gözəl çıxır düzü. Paşinyanın soncuq atdığı yer. Belə deyək. Bizim əzəl və torpaqlarımız, şükürlər olsun bugünkü günə ki, biz bu günləri görməyi yaşadıq, bu günlərin sevincini yaşadıq. Rəbbimdən şəhidlərimizin ruhuna
rəhmət, salamlar olsun deyirəm. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Hələlik bu qədər.